Şamaxı rayonunda fəaliyyət göstərən ədliyyə işçiləri də ədliyyənin yaranmasının 97-ci il dönümü ilə əlaqədar tədbir keçirib. Tədbir iştirakçıları ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib, abidə önünə gül dəstələri düzüblər. Tədbir Heydər Əliyev mərkəzində davam etdirilib. Qonaqlar öncə mərkəzlə tanış olub. Onlara Heydər Əliyev mərkəzi haqqında məlumat verilib. Tədbirdə rayon məhkəməsi kollektivi, Şamaxı rayon prokuroru, Şamaxı rayon polis idarəsinin rəisi və rayon icra hakimiyyəti nümayəndələri iştirak edib. Çıxış edən Şamaxı rayon məhkəməsinin sədri Təranə Hüseynova ədliyyənin yaranma tarixindən danışıb. Natiq bildirib ki, ədliyyə işçiləri işlərində daha məsuliyyətli olmalı, hər bir qərarı qəbul etdikdə bu qərar öz aliliyini qorumalıdır. Çıxış edən qonaqlar Azərbaycanın ədliyyə sahəsində qazandığı uğurlardan danışıblar. Bütün hüquqi dövlətlər kimi Azərbaycanın dünyada özünə məxsus yeri olduğu vurğulanıb. Şəmistan Fikrətli, Rəşad Aydın, Dünya TV.